realdasız. Azərbaycan tarixinin, Azərbaycan xalqının dərin yaddaşına dərin hüzün, milli qürur və qəhrəmanlıq salnaməsi kimi yazılan 20 yanvar hadisəsinin 31-ci il dönümü ərəfəsindəyik və biz hazırda Şəhidlər Xiyabanının qarşısındayıq. Burada son tamamlama işləri başa çatdırılıb. Artıq xiyaban ziyarətçilərin üzünə açılıb. Qeyd edək ki, artıq bir neçə müddətdir ki, xiyabanda faciənin il dönümü ilə bağlı hazırlıq işləri görülürdü. Artıq qazon örtüyü yenilənib, təmir bərpa işləri başa çatdırılıb, yeni ağaclar əkilib və kadrlarda gördüyünüz kimi müxtəlif rəngli qərənfillərdən kompozisiyalar hazırlanıb və xiyaban artıq ziyarətçilərin tam ziyarətinə verilib və bundan əlavə ziyarətə gəlmək istəyənlərin təhlükəsizliyini və rahatlığını təmin etmək məqsədi ilə təhlükəsizlik tədbirləri gücləndirilib. Qeyd edək ki, 20 yanvar faciəsinin il dönümü bu il tam fərqli şəkildə qeyd ediləcək. Belə ki, ziyarətə gəlmək istəyən şəxsləri yalnız 5 nəfərlik qruplar olmaq şərti ilə ziyarətə buraxılacaq və bunlar ziyarət etdikdən sonra daha sonra xiyabanın ərazisini tərk edəcəklər. Bunun əsas səbəbi də koronavirus pandemiyasının qarşısını almaq məqsədi daşıyır. Bir neçə dəqiqədən sonra artıq Şəhidlər Xiyabanını ziyarət etmək mümkün olacaq. Qeyd edək ki, Azərbaycan tarixinə azadlıq və Azərbaycan dövlətçiliyinin bərpası, milli müstəqilliyimiz uğrunda qurban getmiş şəhidlərin məzarı yad ediləcək. 20 yanvar xalqımızın milli müstəqillik, azadlıq uğrunda mübarizəyə hazırlıq ruhunun və yenilməzlik idarəsinin rəmzidir. Bir daha qeyd edir ki, biz hazırda Şəhidlər Xiyabanı ərazisindəyik və bir neçə dəqiqədən sonra və yaxud da bir neçə saatdan sonra artıq ziyarətçilər vətən azadlığı uğrunda canını fəda vermiş şəhidləri ziyarət edib yad edə biləcəklər. Realı izləməyə davam edin.